Dekabrın 27-sində saat 15:30 radələrində Azərbaycanın Xocavənd rayonunun Ağdam kəndi istiqamətində qanunsuz erməni silahlı qrupu və ya ərazidə qalmış Ermənistan silahlı qüvvələrinin qalıqlarından ibarət 6 nəfərlik dəstə Azərbaycan ordusunun bölmələrinə hücum edib. Bu barədə bir qaza Azərbaycan Müdafiə Nazirliyindən məlumat verilib. Nəticədə bir nəfər hərbi qulluqçumuz əsgər Qəmbərov Elmir Rail oğlu şəhid olub. Əsgər Əliyev Emin Süleyman oğlu isə yaralanıb. İlkin tibbi yardım göstərdikdən sonra yaralı hərbi qulluqçumuz tibbi müəssisəsinə təxliyə edilib. Həyatı üçün heç bir təhlükə yoxdur. Görülən tədbirlər nəticəsində qanunsuz erməni hərbi dəstəsinin 6 üzvü məhv edilib. Bu kimi hal təkrarlansa, Azərbaycan ordusu tərəfindən qəti tədbirlər görüləcəkdir. Nazirlikdən bildirilib. Müdafiə Nazirliyinin rəhbərliyi şəhidin ailəsinə dərin hüzünlə başsağlığı verir və səbir diləyir. Allah rəhmət eləsin.